Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti quraxılışı efirdədir. 1925-ci ildə İstanbulda çap olunan İstiqlal Məfkurəsi adlı əsərində ölməz liderimiz Məhəmməd Əmir Rəsulzadə deyirdi. Rusiya idarəsində yaşayan müsəlmanlara türk dedirtmək qazanılmış davadır. Ayrıca Azərbaycan adında qazanmışıq. Bəli, məhz bu tarixdə, 28 may 1918-ci ildə tarixdə həm millət olaraq, həm dövlət olaraq bizim izimizi yazdılar. Məhəmməd Əmir Rəsulzadə, Əlmərdan bəy Topçubaşov, Fətəlixan Xoyski, Nəsib bəy Yusubbəyli, Xəlil Xasməmmədov və bu siyahını uzatmaq olar. Onların sayı o qədər də çox deyildi, amma onlar bunu başardılar. Və Azərbaycan adına çox önəmli bir səhifəni açdılar. Bugün 28 maydır. Artıq həmin tarixdən, 1918-ci ildən bizi 97 illik bir tarix ayırır. Və biz həmin tarixə məhz özümüzün şanlı səhifəmiz kimi baxırıq. Həm dövlət olaraq, həm millət olaraq. Və bugünkü verilişimizi də məhz 28 maya həsr etmişik. Və verilişimizin qonağı, hörmətli alimimiz, Mübariz bəy Süleymanlıdır. Mübariz bəy, xoş gəldiniz. Xoş gününüz olsun. Bir daha sizi təbrik edirik. Mənim üçün şəxsən 28 may bayramların bayramıdır. Ən önəmli günümüzdür. Ən böyük tərifi də mənə elə gəlir ki, Məhəmməd Əmir Rəsulzadə verib. Yəni, həm Azərbaycan adı, həm türk adı qazanılmış davadır. Sizin üçün, Mübariz Süleymanlı üçün 28 may nə anlamına gəlir? Təbii ki, bu bizim üçün deyil. Dünyanın, demokratik dünya üçün, xalqların, millətlərin tarixində ən önəmli gün istiqlal günüdür. 2000-dən artıq xalq, millət var dünyada. Bunların yalnız 200-dən biraz artığının müstəqil dövləti var. Və nə yaxşı ki, Azərbaycan da bu dövlətlər sırasındadır. Mən düşünürəm, bizim də ən gözəl, ən müqəddəs bayramımız məhz 28 may istiqlal günüdür. Və təbii ki, bu 28 may Azərbaycan xalqının milli şüuru özünü dəyər ki, tarixində misilsiz bir hadisədir. Bunu bizdən əvvəl də yazıblar, deyiblər. Və təbii ki, bu hadisə daha çox öz mahiyyətini ortaya qoymaq üçün həmin dövrün regional və dünya şərtləri miqyasında təhlil olunduğu zaman bunun əhəmiyyəti ortaya çıxır. Və Azərbaycan Xalq Cümhuriyyətinin qurulması sadəcə həmin illərin məhsulu deyildi. Özündən əvvəlki ən azından 100 illik işğal dönəmində Azərbaycan xalqının milli azadlıq mübarizəsinin, maarifçilik hərəkatının, ziyalıların bu sahədə fəaliyyətlərinin bir bəhrəsi idi. İstiqlal ideyaları həmin o özündən əvvəlki yeniləşmə dövründə poeziyamızda, ədəbiyyatımızda, mətbuatımızda vəsf oluna gəlmişdi və öz praktik həllini təbii ki, 28 mayda tapdı. Bu yolda təbii ki, Rus işğalından sonraki dövrdə, bir 20-30-cu illərdən etibarən Azərbaycan maarifçiləri, Başxanovdan, Qutqaş yenidən Üzübəli, nəhayət Mirzə Fətəli, Həsən bəy Zərdabı ilə başlanılan bu yeniləşmə prosesləri 19-cu əsrin sonunda neft bumu ilə dünya kapitalının Azərbaycana axını ilə Bakının artıq Tiflisdən daha çox Zaqafqaziyanın elm, mədəniyyət, siyasət mərkəzinə çevrilməsi ilə bu fəaliyyətlər biraz da sürətləndi. Təbii ki, biz 28 may hadisəsindən danışarkən gözümüzün önünə böyük şəxsiyyətlər gəlir. Siz bir qisminin adlarını qeyd etdiniz. Bunların tarixi hadisədən, dünyanın gerçəkliklərindən faydalanıb ortaya bir
demokratik respublika ideyası atmaları və bunu reallaşdırmaları dünyada gedən proseslərin bir məntiqi nəticəsi idi ki, burada da bizim bu ziyalılarımız çox uğurla faydalandılar. Ən böyük hadisələr nə idi? Təbii ki, dünya müharibəsi Birinci başladı. Dünya müharibəsi. Birinci dünya müharibəsi təbii ki. Və bundan Birinci dünya müharibəsindən əvvəl regionda xüsusilə də Türkiyə, İran və Rusiya çərçivəsində 3 məşrutə inqilabı baş verdi. 1957-ci il Rusiya inqilabı, ardınca Səttarxan hərəkatı, sonra Gənc Türklər hərəkatı və bunların hər birində Azərbaycan ziyalıları, Azərbaycan oğulları çox fəal iştirak ediblər. Və bunların hər biri təbii ki, azadlıq mübarizəsində bir təcrübə idi. Və o dövrdə Azərbaycan ziyalılarının Rusiyadakı fəaliyyətləri, parlamentar təcrübənin toplaması da bu işdə təbii ki, çox böyük əhəmiyyət daşıyırdı. Yəni Rusiya Müsəlmanlar Qurultayı, Rusiya Dumasının üzvləri kimi, yəni mən həmişə bu məsələ ilə bağlı, mən üzr istəyirəm, sözü kəsirəm, bugün bizim həmin dönəmdə yetişdirdiyimiz ziyalı nəslin elə bil ki, qıtlığını yaşayırıq. Amma həmin dönəmdə Avropa təhsili görmüş və Rusiya Dumasında Qafqaz müsəlmanlarını, türkləri, Azərbaycan, həmin dönəmdə Azərbaycan adlı dövlət formalaşmamış təbii ki, Qafqaz müsəlmanları nümayəndəsi olaraq həmin azərbaycanlılar, türklər orada çox önəmli qərarların qəbul olunmasına nail olmuşdular və həmin o qərarların nəticəsi idi ki, bir dəfə Kiyevdə toplandılar, sonra Moskvada toplandılar və nəhayət 1918-ci ilin may ayının 17-ci ildə 17-ci ildə müsəlmanlar qurultayı, amma 18-ci ildə Tiflisdə ki, həm Gürcüstanın, həm Ermənistanın, həm Azərbaycanın istiqlaliyyəti elan oldu. Ona qədər olan prosesi deyirsiniz siz. Yəni, əslində Azərbaycanda ona qədər böyük bir marifçilik prosesi var idi ki, bu da onun qanuna uyğun sonucu mənələ gəlir ki... Həmin dövr o qədər zəngin hadisələrlə olduğu bir dövrdür ki, təbii ki, bunlar haqqında saatlarla, günlərlə danışmağa dəyər. Hər bir şəxsiyyətin fəaliyyəti haqqında bu insanlar ki, biz haqqında bəhs edirik, bunlar təbii ki, böyük miqyaslı işlər görürdülər və əlaqələri də geniş idi. Bunlar ta Cəmaləddin Əfqanidən başlamış, İsmail bəy Qasparalıdan, yəni Türk-Müsəlman dünyasının ən böyük mütəfəkkirlərinə müntəzəm əlbirdə fikir mübadilələrində olan şəxsiyyətlər idi ki, siz dediyiniz kimi 28 may istiqlal bəyannaməsi ilə Azərbaycan sonuclandı. Belə demək olar mı Mübariz bəy? Baxın, Şərqdə ilk teatrın yaranması Müzəffərəli Axundzadə tərəfindən. Şərqdə ilk profesional qəzetin Həsən bəy Zərdabi tərəfindən çap olunması, Şərqdə ilk 1907-ci ildə operanın yazılması və nəhayət Şərqi Cumhuriyyətin qurulması. Bunlar bir prosesin tərkib hissələri ola bilər mi? Ümumiyyətlə, araşdırıcılar Cumhuriyyətdən öncəki 100 ildə, xüsusilə də 19-cu əsrdə 3 mühüm hadisəni qeyd edirlər. Bunların biri dediyiniz kimi ilk teatrın yaranması idi. Azərbaycan milli mətbuatının yaranması idi və modern tipli üsul cədid nümunəsində yeni məktəblərin yaranması idi ki, bunlar marifçilik hərəkatının sürətlənməsinə təkan verən ən mühüm amillərdir. Təbii ki, bunların fonunda artıq 20-ci əsrin əvvəllərində Üzeyir Hacıbəyovun timsalında inqilabi dəyişikliklər oldu. Musiqimizdə, operamızda, teatr sahəsində və təbii ki, düşüncəmizdə. Təbii ki, hərdən biz oponentlər həmin dövrün milli mədəni intibah dövrü adlandırılmasının əleyhinə olurlar. Amma şəxsən mən düşünürəm ki, həqiqətən də 20-ci əsrin əvvəlləri Azərbaycan milləti, xalqı, onun Azərbaycan mədəniyyəti baxımından milli mədəni intibah dövrü idi. Yəni, o dövrə qədər Azərbaycan tarixində, mədəniyyətində görünməmiş hadisələrə imza atıldı, ilklərə imza atıldı ki, bu incəsənət sahələri burada mühüm yer tuturdu. Və bu həm siyasi sahədə, həm mədəniyyət sahəsində, təbii ki, iqtisadi dirçəliş də var idi,
Bunlar bir-birini tamamlayırdı. Yəni dildən, mədəniyyətdən başlanan intiba gəlib özünün dövlət müstəqilliyində öz apogeyinə çatdı. Təbii ki, bu elə bir dövr idi ki, Rüfət bəy, əslində 18-ci il Azərbaycan xalqı, Azərbaycan əhalisi ölümdürüm mübarizəsində idi. Milli mövcudiyyətin qorumaq uğrunda çarpışırdı. Bəli. Və təbii ki, həmin bizim adlarımız çəkdiyimiz bu şəxsiyyətlər, xüsusilə də Məhəmməd Əmir Rəsulzadə və Məhəmməd Hacınskinin 18-ci il Batum konfransına hazırlaşma prosesində o Vehib Paşa başda olmaqla Osmanlı yüksək rütbəli zabitləri ilə o müqavilə imzalaması idilər və Qafqaz İslam ordusu Azərbaycana gəlməsi idi. Halbuki bildiyimiz kimi o 2-3 ay ərzində 50 mindən artıq soydaşımız qətlə yetirildi, öldürüldü. Əslində, böyük bir soyqırım hadisəsi həyata keçirilirdi. Və Qafqaz İslam ordusu, yəni Türk Osmanlı ordusu Azərbaycana gəlməsi idi və Milli Şuranın fəalları burada mövqeyləri mümkün qoyması idilər. Xalq Cumhuriyyəti də safdan asılı bir vəziyyət doğru, idi. Doğru. Təbii ki, tarix hadisələr göstərir ki, Qafqaz İslam ordusunun Azərbaycana göndərərkən Osmanlı rəhbərliyi o qədər götür-qoy eləyib və dünya müharibəsində məğlub bir tərəfin üstəlik Azərbaycana ordu göndərməsi nəinki əksiz Antantanı, hətta öz müttəfiq olan Almaniyanı qıcıqlandırırdı. Doğru. Dəfələrlə ultimatum verirdi. Ona görə də çox götür-qoy elədilər. Və xüsusilə də Ənvər Paşa Azərbaycanlıların Qafqaz İslam ordusunda təmsil olunmasına çox önəm verirdi ki, bilirsiniz ki, Əhməd bəy Ağoğlu Nuru Paşanın hərbi müşaviri idi. Bəzi yazılarda oxucu əks kəşfiyyat idarəsinin rəisi kimi də mən yazılarda rast gəlmişəm. Əlbəy Hüseynzadə vardı burada. Abdullah Şaiqin böyük qardaşı Axın Yusuf Ziyad Talıbzadə ondan əvvəl də Balkan müharibələrində könüllü getmişdi, minbaşı rütbəsinə yüksəlmişdi. O da könüllərdən ibarət alay komandiri idi. Yəni azərbaycanlılar burada həm siyasi, hərbi dayaqlardan biri təmsil olunmuşdur. Və təbii ki, Azərbaycanın Bakıda çox çətin şəraitdə yaşayan o ziyalılar, yaradan ziyalılar da buna dəstək verirdilər. Adicə biz bir dəfə onu çap da eləmişik Mədəniyyət Dünyası jurnalında. Qafqaz İslam ordusu gəlib Bakının ətrafında ilk həmlədə uğursuzluğuna nəticələnəndə sursat qutarmışdı, ərzaq qutarmışdı, vəziyyət xarab idi və Bakı Soveti, ruslardan, ermənilərdən ibarət Bakı Soveti kütləvi səfərbərlik elan elədi. Türkləri Türk ordusuna qarşı silahlanmağa məcbur elədi və etiraz edən 600 kişini bir günün içərisində dar ağacından asdılar. Və o dövrdə bəzi mənbələrə görə Abdullah Şaiq və onun təbii ki dostları, arkadaşları bir Türk ordusuna müraciət adında bir səhifəli çap deməli materialları yayıb. Biz o tarixin 1920-ci ildə yenidən təkrar olmasının şahidi oluruq. Aprelin 2-sində Azərbaycan parlamentində Əli Heydər Qarayevin israrla Rus ordusuna qırmızı orduya, qızıl orduya qapları açmaq, yəni israrlarla Məhəmməd Əmir Rəsulzadə isə biz Türkiyəyə, yəni nə qədər olsa belə onlar bizim qardaşlarımızdır. Yəni bu polemikanın biz parlamentdə də şahid oluruq. Zaten həmişə belə olub. Yəni şimaldan imdad gözləyənlər nə yazık ki bu gün də var. Amma tarix bunu sübut edib ki, bizim üçün nə qədər tarixin bütün dönəmlərində bizim vəfa borcumuz olduğu Osmanlı türkləri, Anadolu türkləri 1918-ci ildə bizim dalımıza çatıblar. Yəni bunu tarixi faktlar sübut edir və bu barədə sizin kifayət qədər məlumatınız var. 28 maya qədər 31 mart qırğınları baş verdi Bakıda. 31 mart qırğınları Azərbaycanda bir müstəqil dövlət yaratmaq zərurətini bir daha ortalığa çıxartdı 31 mart qırğınları. Çünki artıq indiyə qədər Rusiyaya bağlı olan, yəni Rusiyanın bir şöbəsi olan, bir quberniyanın bir bölməsi olan Azərbaycan, yəni coğrafiya olaraq Azərbaycan, artıq
Rusların və yaxud da Rus bolşeviklərin nəzarəti altında qalmağa, qalmağı özlərinə gələcəkdə görmədilər. Yəni bu perspektivi görmədilər. Bu fikirlə razısınızmı? 31 mart qırğınları bizim müstəqil dövlətimizin yaradılması prosesini sürətləndirdi. Mən sizə deyim ki, biz elə bu günün özündə də 31 mart hadisələrin lazımınca doğru təbliğ eləyə bilmirik. Bir qism insanlar belə anlayırlar ki, doğrudan da 31 mart qırğını günü elə ermənilər, yəni bu qədər Bakıda güclü olublar ki, bir gecədə 12.000, 15.000 türk müsəlmanı qətlə yetiriblər. Halbuki belə deyildi. Yəni, bizi bilirik ki, 20-ci əsrin əvvəlləri bir tərəfdən deyirik, milli mədəni intibah dövrü idi, Bakı tikilirdi, ondan sonra milli burjuaziya formalaşmışdı, zənginlər vardı, qoçlar vardı, lotular vardı, hər hənin belində bir tapançası vardı, mənəm deyən oğullar vardı və bu qədər belə zəngin o mübarizə qaynağı olan bir yerdə ermənilər kim idi ki, baş qaldırdılar və gecənin birində 15 min insanı qətlə yetirdilər, heç bir müqavimətlə də qarşılaşmadılar. Təbii ki, bunlar İkinci Dünya Müharibəsinin sonunda Çar Rusiyası da Bolşevik inqilabının baş verməsi ilə əyalətlərdə, cəbhə bölgələrində idarəçilikdən kənarda qalmış, əlaqələr üzülmüş, 10 minlərlə əli silahlı Çar ordusunun fərari halına gəlmiş dəstələri idi ki, başda Şaumyan olmaqla, böyük bir təbliğatla Qafqaz cəbhəsindən onları Azərbaycana yönəltdilər. Çox maraqlı faktdır bu. Yəni, Mübariz bəy, siz deyirsiniz ki, Bakıda, Qafqazda həyata keçirilən qırğınları, yəni Azərbaycan arası qırğınları, bolşeviklər qarşısında geri çəkilən, keçmiş ya aqvardiyaçılar, ya çara bağlı olanlar keçirib. Xeyr, Çar Rusiya, Birinci Dünya Müharibəsinin dövründə, Çar Rusiyasının elə konkret olaraq Osmanlı ilə, Türkiyə ilə sərhəddə 10 minlərlə əli silahlı ordusu var idi. Bəli, bəli. Və Bolşevik inqilabının baş verməsi nəticəsində idarəçilik bütün Çar Rusiyası pərəmpərəm oldu. Bütün Çar Rusiyası miqyasında idarəçilik həyata keçirdə bilmədilər. Və əlaqə üzüləndə əliyalın silahlı əsgər bir fərari halına gəldi. Ondan sonra basqınlar elədi, təcavüz elədi və bu dövrdə onları şirnikləndirən bolşeviklər ortalığa çıxdı ki, Bakıda bağ belə, baxça belə, biz ora geçsək, siz hər şeylə təmin olunacaqsınız. Onları təbliğat yolu ilə yəni istiqamətləndirdilər və təbii ki, Bakıya cəlb elədilər onları. Və burada, bir sentrakas bir diktaturası var idi. Təbii ki, orada hakimiyyətlər bir-birin çox sürətlə əvəzlədi həmin dövrdə. Yəni, dediyim odur ki, burada çox mütəşəkkil bolşevik təbliğatı var idi və o insanları qətlə yetirənlər də əli silahlı, nizamlı hərbi dəstələr idi. Yəni sıradan sıradan bir erməni vətəndaşı deyildi ki, dursun əlbəyaxı olsun ya gəlsin hansısa bir bu qədər yəni biz tarixi əslində təkrar yaşamışıq. 1990-cı ilin 20 yanvarını biz canlı şahidləriyik. Həmin dönəmdə də həmin dediyiniz ordudan yayınmış, amma o Nayomnik deyirdilər həmin dönəmdə ola. O tiplər, mənim gözümün qabağına o 90-cı ildə o insanların siması gəldi ki, əslində insan da demək olmaz. Yəni ki, 1998-ci ildə də baş verənlər buna oxşar hadisələr olub. Yəni biz zaman-zaman tarixdə bunların şahidi olmuşuq. Azərbaycan türklərinə, ümumiyyətlə türk dünyasına qarşı soyqırım hərəkətlərinin, terror hərəkətlərinin. Amma nə yazık ki, biz tarix boyu tolerant yanaşmalarımızla çox şeylərə hələ də bu sindromdan çıxa bilmirik. Mən yenə qayıtmaq istəyirəm 28 maya. Mübariz bəy, 28 may olmasaydı bugün bizim yerimiz harada idi? Bundan öncə bir fikir, bəlkə fikirə qayıtmaq istəyirəm. Bütün imperiya işğalı altında yaşamış xalqlarda da analoji hadisələr baş vermişdi. 20-ci əsrin əvvəllərində də 100 illik işğalın təsirləri özünü göstərirdi. Ziyalılar içərisində də çox müxtəlif mövqeyli bizim azərbaycanlılar var idi. Və bunlar Cumhuriyyət dövründə də öz mövqeylərini ortalığa qoydular, əvvəlki dövrlərdə də qoydular. Təbii ki, çox fərqli mövqeylər vardı. Bayalarsız Qarayevlərin adını çəkdiniz, o baxımdan deyirəm. O ki, qaldı Cumhuriyyət. Təbii ki, mütərəqqi dünyanın, mədəni dünyanın, demokratik dünyanın bir parçası
olmağımızın əsas səbəbi 28 maydır. Və 28 may hadisəsi olmasaydı, biz də yəqin ki, bir sıra şərq xalqları kimi tamam fərqli bir mərtəbədə. Bugün Azərbaycanın mədəni inteqrasiyadan, tolerantlıqdan danışılır, dünyaya mədəniyyətlər arası diyaloğa qoşulur. Yəni, bizim müəyyən mənada fəxr elədiyimiz nə kimi dəyərlər varsa, demokratik dəyərlərin hamısı 28 mayda qoyulur və biz də hələ 1991-ci ildə istəyir dağılandan sonra təbii ki, biz iddialı olduq ki, Azərbaycan da müstəqil dövlət olmalıdır. Oponentlərin ilk sualı bu oldu ki, dünya xəritəsində barmağın altında itəcək qədər kiçik bir dövlət hansı tarixi mədəni keçmişinə əsaslanır ki, müstəqil iddiasındadır. Bizim yapışacağımız ilk argument 28 may oldu. Və dedi ki, biz o kişilər bizim atalarımız, babalarımız olublar. Biz onların varisləriyik. Onu da əllərin qaldırdılar. Və biz dedik ki, atributların qəbul elədik. Dövlət atributların, himnin, bayrağın. Amma təbii ki, bu barədə yəqin ki, bizim... Yəni, sələf olaraq götürdük. Biz sələf olaraq götürdük. Və bugün Azərbaycan Respublikası, Azərbaycan Xalq Cümhuriyyətinin xələfidir. Yəni, təbii ki, və bütün Azərbaycanın, bugün siz dediyiniz kimi, dövlət atributları, tarixi yanaşması məhz onun üzərində qurulub. Təbii ki, bugünkü dünyamızda da, bugün Azərbaycan reallıqlarına da demokratik xalq cümhuriyyəti ilə bağlı haqsızlıqlar da kifayət qədər olub. Biz bugün bundan danışmayacağıq. Mən istəyərdim ki, yenə də milli liderimiz Məhəmməd Əmir Rəsulzadədən bir sitat gətirim və o sitat əsasında sizdən bir sual soruşuq. Deyir ki, çox şey verə bilmədik, amma istiqlal dadızdırdıq. Gerçəkdən mi təkcə istiqlalını dadızdırdılar? Amma o 2 il ərzində, 23 ay ərzində Azərbaycan Xalq Cümhuriyyətinin olduğu dönəmdə etdiklər işlər haqqında. Məsələn, şərqdə ilk dəfə qadın haqları təmin olunub. Yəni, seçkidə qadın haqları. Mən istəyərdim, bunlar barəsində birinci kəlmə ilə. Bu konkret suala verilmiş çox yığcam və uğurlu bir cavabdır. İstiqlal dadızdırmaq. Və əlbəttə ki, çünki heç nə ona əvəz eləyə bilməz. Çünki Cümhuriyyətin digər o fəaliyyətlərin həyata keçirdən digər xalqlar da var. Amma istiqlal olmadığından, yəni biz təbii ki, 20-ci əsrin əvvəllərindən ümmətçilikdən milli kimliyi aradıq və millətçiliyə doğru gəldik. Və Rəsulzadənin yazılarında milliyyət və millət anlayışlarının izahı var ki, milliyyət tutaq ki, əgər etnografik bir anlayışdırsa, artıq millət siyasi bir anlayışdır. Doğru. Milliyyət statik bir anlayışdırsa, millət artıq dinamik bir anlayışdır. Yəni, Rəsulzadə bir neçə yazılarında bu məsələyə çox gözəl aydınlıq gətirib. Və Azərbaycan Xalq Cümhuriyyəti təbii ki, qurucuları bir məsələdə eyni nöqtəyə vururdular. Onlar dil, mədəniyyət, millət, dövlət anlayışları arasında bərabər işarəsi qoydular. Və bu qurucular deyirdilər ki, Azərbaycan Xalq Cümhuriyyətinin təməli mədəniyyətdir. Və Mirzə Bala Məhəmmədzadənin çox gözəl və sərras deyilmiş bir fikri var ki, milli dövlət kültür yaradıcılığının zirvəsidir. Və hətta biraz ziddiyyətli görünəcək bir fikri var ki, yəni bir xalq, bir millət öz dövlətin yalnız milli kültürünün müdafiəsi sayəsində qura bilər. Amma sonra da deyir ki, millət öz mədəniyyətin qorumaq üçün mütləq milli dövlətə sahib olmalıdır. Yəni bu iki anlayış bir-birindən o qədər bağlıdır ki, əslində Xalq Cümhuriyyətinin bütün fəaliyyətin mədəniyyət faktoru ilə bağlayırlar. Çünki bu milli dəyərlərin daşıyıcısı mədəniyyətdir, ədəbiyyatından, incəsənətindən tutmuş bütün sahələr o milli dəyərlər, milli kültür üzərində formalaşdı. Bəs nə işlər gördü? İncəsənətin, mədəniyyətin elə bir sahəsi olmadı ki, fundamental, konseptual fəaliyyətlərə başlanılmasın. Ən əsas görülən işlərdən biri təbii ki, dil məsələsidir. Azərbaycan dövlət dili, türk dili olaraq təsbit olundu. Ordumuzun təsis olunması, universitetimizin təsis olunması. Universitetimizin təsis olunduğu və gör nə qədər
bu maliyyə qıtlıqları dövründə nə qədər əhəmiyyətli hesab elədilər ki, bir il ərzində Məhəmməd Əmin Rəsulzadənin də iştirak, daha doğrusu rəhbəri ilədi 5 nəfər komissiya üzvündən Pepinov orada vardı, Qarayev vardı, ondan sonra Əfəndiyev vardı. Komissiya təşkil elədilər və Avropa ölkələrinə oxumaq üçün göndəriləcək, universitetlərə göndəriləcək 100 tələbəni seçməkdən ötəri komissiya bir il çalışdı. O dövrdə təbii ki, savadlı gənclər tapmaq çox çətin məsələ idi və o Cümhuriyyət tələbələrinin aqibəti və bu proseslə bağlı ayrıca gərək bir mövzumuz olsun. İndi Teyyib yeri gəlmişkən deyim ki, Teyyib Qurban neçə illik zəhmətinin bəhrəsi olaraq, hərçən ki, biz onu bir hissəsini çap eləmişik, bir kitab halında Cümhuriyyət tələbələrinin yüzünün də taleyi, aqibəti arxiv materialları əsasında artıq hazırdır. İnşallah yaxın gələcəkdə, yəqin ki, onu kitab kimi biz çap edəcək. 28 may haqqında kitablar yazıla bilər, yəni qalaq-qalaq kitablar yazıla bilər. Saatlarla, günlərlə televiziya verilişləri hazırlana bilər, amma yenə də azdır. Yenə deyiləcək sözlərimiz çoxdur. Sizə təşəkkür edirik bugünkü verilişimizə gəldiyinizə görə. Əsas məqsədimiz, qayəmiz bu idi ki, 28 may bizə nə verdi? Mən elə gəlir ki, əziz izləyicilərimiz də məndən razı olar ki, Mübariz bəy, siz buna kifayət qədər cavab verə bildiniz. Qısa zaman kəsiyində, amma 28 mayın önəmi haqqında danışmağa çalışdıq. 28 may bizə bugün müstəqil Azərbaycan Respublikası vətəndaşı olmaq kimi dəyəri qismət elədi və 28 may bizə milli varlığımızı dövlət formalaşdırmaq üçün bir stimul yaratdı, bir fakt verdi bizə və bir daha əziz izləyicilərimizi və siz əziz Mübariz bəyi bu bayram münasibətlə təbrik edirik və əziz izləyicilərimiz, soydaşım, buyurun. Əlavəm olacaq, çünki mən sözün açığı elə bilirdim, elə biz verilişə indi başlayırıq, heç necə gəldi, getdi bilmədi. Amma bir əlavə eləyim ki, Azərbaycan Xalq Cümhuriyyətinin quran, o bizim atababalarımız, böyük kişilər, təkcə bu quruculuqla kifayətlənmədilər. 70 illik Sovet dönəmində də mühacirət ədəbiyyatı mətbuatında Azərbaycanın müstəqilliyinə inam aşılayan və nə qədər bizim bu Sovet Azərbaycanında yaratdığımız o mədəni, elmi, irs var idisə, bəlkə ondan da artığın mühacirət həyatında yəni, yaradan o kişilərin böyük fəaliyyəti vardı. Yəni, doğru. Onlar müstəqillikdən sonraki dövrlərdə də bu mücadiləni davam elətdirdilər və çox inanla davam elətdirdilər. Həyatlarının sonuna qədər hər cür fədakarlığa getdilər, lakin o inamlarını itirmədilər. Əslində, 28 may hələ həmin qurucuların, necə deyim, bir əsəridir ki, biz ondan bilmirik, biz varislər kimi, mən çox istəyərəm ki, biz həmin o kişilərin ruhları qarşısında nə vaxtsa başımızı dik qaldıraq və onların varisi olduğumuzla fəxr eləyək. İnşallah, inşallah. Çox sağ olun, Mübariz bəy. Bugün onların bayramıdır. Bugün biz onların ruhları qarşısında gerçəkdən baş əyirik. Məhəmməd Əmin Rəsulzadə, Mirzəbala Məmmədzadə, Əlimərdan bəy Topçubaşov son anlarına qədər və qeyd etmək istəyirəm ki, onlarla bizim Cümhuriyyətimizin çox önəmli xadimləri son anlarına qədər mübarizələrində israrlı olublar və bugün Azərbaycan Cümhuriyyətinin yaradılmasına, bugün Azərbaycan Müstəqil Respublikasının yaradılmasına məhz o ənənənin sonucu idi, epilogu idi. Çox sağ olun, əziz izləyicilər, bir daha 28 bayramı münasibəti də bütün izləyicilərimizi, bütün bizi dünyanın istənilən nöqtəsində izləyən soydaşlarımızı təbrik edirik. Sağ olun, sağlıqla qalın.